adı kimi əyilmədi qaməti. Düşmənin bağrını yardı general, alıb qanı ilə ülvi neyməti. Ən ali məqama vardı general. Döyüş meydanında gənclik çağından, xidməti böyükdür Murov dağından. Vətən üçün özünün ömür bağından, polad çiçəyini dərdi general. Əskərə ataydı, zabitə qardaş, yarına butaydı, vətənə sirdaş. Haqqında söyləyir bu torpaq, bu daş, ər oğlu ərəndi, ərdi general. Polad Həşimov tək sərkərdə azdı, apreldə düşmənə çox məzar qazdı. Şəhid tək adını tarixə yazdı, behişdə təxtini qurdu general. Belə mərdi olan elin dərdinə, canı ilə dərman oldu dərdinə. Məzarın xalqının hər bir fərdinə, müqəddəs məkandı, pirdi general. Şanlı ordumuzun bərabəri yox, vurdular yağının gözlərinə ox. Mənfur ermənidən dəfələrlə çox, aldı qisasını ordu, general. Tezliklə qələbə çalacağıq biz, dilbər Qarabağı alacağıq biz. Ədiloğlu deyir, rahat yatın siz, əskərin aslandı, şirdi, general. Əskərin aslandı, şirdi, general. Aldı qisasını ordu, general.